Salam əziz həkim canlı tamaşaçıları, yenə də gəlmişik sizi maarifləndirməyə. Təbii ki, can sağlığı önəmlidir, amma sağlam olmaq üçün gündəlik hərəkətlərimizdən tutmuş yediyimiz qidalara da qədər fikir verməliyik. Və bugün qaraciyərin sağlamlığından danışacağıq. Mən əminəm ki, bəzən elə şeylər olur ki, biz qaraciyərin, loru dildə desə, evini yıxmış oluruq, sonra onun öhdəsindən gəlmək çox çətin olur. Bugün mütəxəssislə düzgün olanlardan danışacağıq. Necə qoruyaq qaraciyəri, hansı xəstəliklər var ki, məhz onu ilkin mərhələdə bilmək lazımdır və müalicəsinə təbii ki, başlamaq lazımdır. Elə isə mütəxəssisimizi daha yaxından tanıyaq, sonra studiyada söhbətimiz davam eləyəcək. Gastroenterolog, hepatolog, endoskopist Nazlı Qasımova. Azərbaycan Tibb Universitetini bitirib. Azərbaycan Tibb Universitetinin tədris terapevtik klinikasında rezidentura təhsil alıb. Həm ölkəmizdə, həm də Türkiyədə müxtəlif tibb müəssisələrində çalışıb. Hazırda Bakıda özəl klinikaların birində fəaliyyət göstərir. Nazlı həkim artıq studiyamızda qonaqda. Həkim, xoş gördük sizi. Xoş gəlmişsiniz studiyamıza. Çox təşəkkür edirəm dəvətinizə görə. Mən də verilişinizə uğurlar arzulayıram. Davamlı olsun. Çox sağ olun. Çox sağ olun. Mən də sizə öz növbəmdə can sağlığı arzulayıram. Çünki can sağlığını hər kəsə arzulamaq lazımdır. Xüsusilə də həkimlərə. Mütləq. Nəyə görə? Çünki onlar can sağlığı bəxş edirlər insanlara. Özlərinin canı sağlam olmalıdır ki, insanlara xidmət edə bilsinlər. Doğrudur, doğru nöqtə. Və can sağlığı dedikdə bir orqanımız var ki, çox vaxt xəstəlikləri gizli şəkildə keçirir. Aşkara çıxara bilmirik xəstəliklərini və ən son mərhələdə artıq ağrıları biləndə iş-işdən keçmiş olur, düzdür? Və bu zamanda ən ciddi xəstəliklərdən söhbət gedir ki, hansı ki siroz adlanır və indi biz mütəmadi olaraq danışırıq, amma yenə də bugün ən maraqlı nüansları tamaşaçılara çatdıracağıq. Qaraciyər xəstəlikləri ümumiyyətlə nə zaman inkişaf eləməyə başlayır və onu qorumaq üçün nə etmək lazımdır? Nə etmək lazımdır? Doğru. Bayaq dediyiniz kimi qaraciyər lal orqandır. Bəli. Yəni səssiz, səmirsiz. Ən pisi də elə odur. Yəni. Yaxşı işində səssiz, səmirsiz görür. Əgər xəstələnirsə, qaraciyərə zərər vurma olursa, bu da səssiz Bəli. Gedir, lal gedir. Və çox iş-işdən keçmiş olanda çox zamanı bilirik. Ona görə qaraciyərdə hər zaman qorumaq üçün rutin kontrolları tövsiyə edirik. Öncə bir deyək görək qaraciyər hansı orqandır? Bəli, necə orqandır? Yerləşir? Harda yerləşir? Üzr istəyirəm, çox insan var ki, məsələn, ağrı olan zaman bilmir hansı orqanı hardadır. Bəli. Və ağrı nahiyəsinə görə fikirləşir ki, görəsən mənim qaraciyərim ola bilərmi? Və harda yerləşir ki, mən onun ağrısını bilim düzdür? Qaraciyər sağ qabırğanın altında yerləşir. Aha. Bax, mən əlimi qoyduğum hissədə yerləşir. Qabırğanın altında yerləşən ən böyük orqanımızdır. Hardasa 1500 mg çəkisi var və belə deyək ki, nə qədər böyükdürsə də, o qədər gördüyü iş də böyükdür. 1500-dən çox funksiyanı yerinə yetirir. Bunların Bəli. Ən sadələrini sadalamaq istəyirəm ki, hamımızın bildiyi. Qaraciyər öd istehsal eləyir, həzmdə iştirak edir. Çünki öd kisəsi qaraciyərdə yerləşir, biz bilirik bunu. Qaraciyərdə bütün fermentativ proseslərin əsasını təşkil edən hormonlar istehsal olunur. Qaraciyərdə bizim qanın laxtalanmasını təmin edən fibrinogen istehsal olunur. Qaraciyər bizim çox böyük bir belə deyək də detoksikasiya edən bir orqanımızdır. Bizim fabrik, zavod kimi, bəli, təmizləyən, bütün toksinlərdən təmizləyən böyük bir kimya laboratoriyası bəli. İşini görür. Bundan başqa qaraciyər immun sistemimizin əsasını təşkil edir. Vitamin D qaraciyərdə sintez olunur və qaraciyərdə toplanır. A vitamini, D vitamini, Y, K vitaminlər, digər yağda olan vitaminlərin də depolanması məhz qaraciyərdə gedir. Say-say bitmir. Qaraciyər, bilmirəm, mənim sahəm olduğu üçün mü, yoxsa həqiqətən doğrudan da çox böyük işləri görən, çox böyük, ən lazımlı orqanımızdır deyirəm. Sözsüz. Bəli, və qaraciyəri belə deyək, anatomik quruluşundan başqa ümumiyyətcə demək istəyirəm ki, həzm sisteminin də daxil olmaqla bütün orqanizmin ən böyük orqanıdır. Əlbəttə. Yəni həzm sistemimizdə də boşluqlu orqanlar var. Qida borusu, mədə 12 barmağı varsa, bir də vəzli orqanlar var. Vəzli orqanlarda qaraciyərdir, mədə altı vəzdir. Bunlar dalaqdır. Bunlardan da ən böyüdü qaraciyərdir. Bugün qaraciyərin xəstələnməsindən, qaraciyərin xəstəliklərindən danışacağıq. Bəli, əlbəttə. Xəstələnmə belədir ki, yəni biz söylədik ki, səssiz formada inkişaf edir qaraciyərdə xəstəliklər və ən son mərhələdə aşkara çıxır. Ona görə də biz mütəmadi olaraq bu ciyərimizin, qaraciyərimizin bu orqanın keşiyində dayanmalıyıq. Və biz belə başa düşdük ki, profilaktik olaraq müayinələr nəticəsində ancaq biz onu qoruya bəli, bilərik. Bəli. Əks halda onu qorumaq şansımız bəli. Biraz azdır, hə? Bəli, doğrudur. Bugün mən Şəkidə olduğum onlarla xəstə müayinə elədik.
Hansı ki rutin kontrollarda və yaxud da ki cərrahi əməliyyatlara gedən zaman, çox zaman məcbur qalırlar ki, əməliyyat paketindən keçəndə hepatitlər yoxlanılıb, təsadüfən hepatit B-c aşkarlanıb. Yaxşı ki, bu məcburiyyat var haradasa. Çünki yəni, belə durub gedin bir qara cərimi yoxladam deyən adam azdır. İnşallah icbari sığorta artıq ölkəmizdə var. Biz istəyirik ki, bu icbari sığortadan yararlansınlar insanlar. Artıq bir trend kimi mənə iratlar da gəlir, bir mənalı qarşılanmır ki, 40.000 manatlıq qara cərinizi 30 manata yoxladın demişdim. Əlbəttə. 40.000 manatlıq niyə deyirik? Siz bilirsiniz ki, o verilişdə də biz tez-tez qaracər köçürməsiyik. Bu da 40.000 manat yığılır. Yəni doğrudan da bunun maliyyəsi var bir maddi baxımdan. Donor tapmaq lazımdır onu transplantasiya. Böyük bir əməliyyatdır. Burada əməliyyat belə deyək də truppası işləyir. Onlarla insan əməli var. İki nəfərin üzərində aparılır. Bir donorun bir də xəstə. Böyük bir əməliyyatdır. Orada ekip çalışır. Ona görə də burada maddi xərclər təbii ki var. 30 manat niyə deyirəm? Ən azından bir ayılta yoxlatmaq qaracərin bir testi. Ən azından qaracərdə bir hansısa dəyişikliyin olmasını bizə göstərə bilər. Və yaxud da 15-20 manatlıq bir ultrasəs müayinəsi qaracərdə fibrozu ən çox insanların qorxduğu qaracərin bərkiməsi. Bəli, çox o adları bilmirlər insanlar. Yəni eldən deyə, dildən dilə dolaşan qaracərin məsəl bərkiməsi. Bu zaman qaracərin bərkiməsini əgər görürlərsə də ən azından o zaman bir həkimə müraciət edirlər. Ay doktor, ultrasəs müayinəsində mənim qaracərim böyüyüb, bu niyə böyüyüb? Qaracərin bərki, bu niyə bəyib? Elə yeri gəlmişkən qaracər niyə böyüyür? Qaracər niyə bərkiyir? Bərkimə qaracər fibroz deməkdir. Bəli. Qaracərin böyüməsi hepatomegaliya adlanır. Qaracərin ən çox sağ payından götürür. Ultrasəs müayinəsində 150 sm-dir. Bundan böyükdürsə də 15 sm-dir, üzr istəyirəm, 150 mm-dir. Əgər bundan böyükdürsə də bunu hepatomegaliya deyirik. Yaxşı, nə vaxt böyüyür? Ümumiyyətlə qaracərə zərər vuran bütün ünsürlər zamanı. Yəni hepatit deyəndə biz nəyə nəzərdə tuturuq? Hepatit hepar qaracərdir. Yəni qaracərin iltihabı. Amma hər zaman burada virus hepatitləri yada düşür. Bəli, nədənsə bəli, onu daha çox eşitmişik və bu xəstəlik yayğın olduğundan. Ən çox qorxu yaradan o xəstəlik olduğu üçün və doğrudan da qaraciyərdə hepatit yaradan, qaraciyərdə yəni iltihab yaradan ən birinci amillərdən olduğu üçün virus hepatitləri birincidir. Bəli. Amma başqa amillər də var. Hansı ki inkişaf eləmiş ölkələrdə artıq virus hepatitlərinin müalicəsi uğurla həyata keçdiyi üçün qaraciyər yağlanması bunun önündə gəlir. Bəli, üstə. Onu da sadalayaq. Qaraciyər yağlanması üzr istəyirəm, daha sadə gəlir bizə. Primitiv bir xəstəlik kimi gəlir. Amma doğrudan və da, bir iki qaracər pilənməsi ondan azad olmaq asandır. Bəli. Nəinki hepatitdən müalicə olunmaq. Bəli. Belə amma gəlir. Mən deyərdim ki, bir ümumi olaraq qaracərə zərər vuran amillərdən danışaq, o zaman sonra qaracər yağlanmasının üzərində dayanmaq istəyirəm. Virus hepatitləri, qaracər yağlanması, toksik hepatitlər, dərmanların verdiyi toksik təsirlər, oynaq xəstəliklərində, autoimmun xəstəliklərində çox güclü immun supresiv dərmanlar içilir, qarmon dərmanlar içilir. Bunların əlavə yan təsirləri. Alkola bağlı hepatitlər. Bundan başqa bəzi damar xəstəlikləri, ondan sonra öd yollarında tutulmaqla əlaqədar olan xəstəliklər, qaracərin genetik xəstəlikləri, qaracərdə dəmir toplanması xəstəliyi, qaracərdə mis toplanması xəstəliyi. Görünə qədər xəstəliyi var. Onlarla xəstəlik var, heç kimin bilmədiyi. Bəzən bizim özümüzün də ədəbiyyatlarda gördüyümüz hələ rastımıza çıxmayan xəstəliklər. Bəli. Lakin bugün biz ən çox üzərində durmaq istədiyimiz virus hepatitlərdir və bir də qaracər yağlanmasıdır. Qaracər yağlanması nədir? Baxın, əgər bir qaracərin 5%-dən artığı yağlanıbdısa da, o artıq qaracər yağlanmasıdır. Qaracər yağlanmasını bugün mən demək olar ki, bir patientim üzərində bir yarım saat izah elədim ki, biz yağlanmanı şəkildə malicə etmirik. Yağlanmanı yaradan insuri, altda yatan səbəbi ortadan qaldırmalıyıq. Yəni çünki yağlanmanı biz dietayla və yaxud da hansısa yolla azalda bilərik, amma o altda yatan səbəb aradan qalxmasa, o xəstəlik tam sağalır. Və bildirmək istəyirəm ki, ümumiyyətlə, Ümumdünya Səhiyyə Təşkilatının qabağına qoyduğu bir məqsəd var. 2030-cu ildə dünyada hepatit B-C xəstəsi qalmasın. Biz buna necə nail olacaq? Mən də bir hepatoloq kimi Azərbaycan üçün, vətənim üçün bunu arzulayıram. Hepatit C xəstələri çünki uğurla müalicə edirik. Artıq hepatit C 2 həftə neqativləşir və uğurla hepatit C xəstələrinin sayını azaldırıq. Yenidən yoluxmalar da azalsa. Amma hepatit B üçün də peyvəndimiz var. Hepatit B peyvəndini etməklə biz həm hepatit B-dən qorunuruq, həm D-dən qorunuruq. Çünki hepatit D qaraciyər sirozunun ən önəmli səbəblərindəndir. Çox sürətli şəkildə qaraciyər sirozunu aparır. Bugün transplantasiya gedən xəstələrin əksəriyyətində hepatit B və D bir yerdədir. Çox zamanı gözdən qaçır D yoxlanılmır. Burdan mən bildirmək istəyirəm hepatit B daşıyıcı xəstələrinə. Mütləq hepatit B-niz varsa da B-də olan B xəstələri deyə tutula bilər. Bəli, hepatit D-nin genetik defekti var. Ancaq B olanlarda yoluxur. Baxın, ya B ilə D bir yerdə yoxdur.
Buna koinfeksiya deyirik. Əgər B, D-dən sonra yol, B yoluxub üstünə D gəlibsə, bu sufer infeksiyadır. Bunu da zamanla biz xəstələri izləyirik. Hepatit B-si varsa da, o ildə bir dəfə 6 aydan bir onlar yoxlanırlar, daşıyıcı kimindirsə də. Bilirsiniz, hepatit B çox maraqlı xəstələr olurlar və onlar bizim qarşımıza çox müxtəlif formalarda gəlirlər. Hepatit C gəldi, genotipi təyin elədi, virusu gün təyin elədi. İstəyirsən 10 milyon olsun, 100 milyon olsun, 80 milyon olsun, çox uğurlu müalicəmiz var. 2014-dən bəri eləyir. Amma hepatit B xəstəsi gələndə burada peşəkarlıq ön plana keçir. Bəli, həkim dəyərləndirməlidir, müalicə lazımdırmı? Yanlış başlamış müalicələr görürük. Çünki burada əgər qaraciyər əzələri vurma yoxdursa da, hepatit D virusu yoxdursa da, biz müalicə başlamırıq. Niyə? Hər zaman xəstələr deyirlər, ay doktor, siroz olmamı gözləyirsən, niyə başlamırsan müalicəni? Gəlin, mən də siroz olmamı ondan sonra başlayasınız. Deyirik ki, bu sizə bir maddi xəstdir. Gündə bir tablet, aylıq bir belə deyək də, maddiyyətdir. Həmçinin də mənəvi cəhətdən, mənəvi cəhətdən çətinlik çəkilir. Başlayırlar, 5 aydan sonra dərman kəsirlər. Niyə? Çünki bu dərmanlar bəzən 3 il, bəzən 5 il, bəzən bir ömür boyu verilir. Mən inanırdım ki, əgər bu COVID pandemiyası olmasaydı, yəni doğrudan da çox böyük elmi araşdırmalar var idi. Və hepatit B üçün dərmanlar... Qabağına keçdi, hə? Bəli, COVID. Bəli, doğrudan da o elmi işləri saxladı. Mən inanıram ki, növbəti konferanslarımızda 6 ayamı bir ilə mən öz hepatit B xəstələrimə də bu sevimli xəbəri verib, hepatit İnşallah. B xəstələrini uğurla müalicə eləyəcək. Və sözümü bayaqları yarımçıq qaldı. Ona gətirmək istəyirdim ki, artıq dünyada və Avropada peyvəntlənmə hepatit C-nin uzun illərdən bəri uğurlu müalicəsi nəticəsində artıq hepatit B yağlanmadan ikinci plana keçibdir. Nəyə görə? Çünki inkişaf etmiş ölkələrdə, məsələn, Amerika Birləşmiş Ştatlarında oturaq həyat tərzinin olması, fast food qidalardan istifadə, sonra bu şirələrdən istifadə, qazlı içəcəklərdən istifadə, enerji içkiləri, bunlar hamısı qaraciyər yağlanmasında çox önəmlidir və gətirib çıxardır. Qaraciyər yağlanması isə doğrudan da qaraciyər fibrozunun, qaraciyər sirozunun ən önəmli səbəblərindən biridir. Qaraciyər yağlanmaları, belə deyək, 60% hallarda ziyansızdır, 40% hallarda ziyanlıdır. Sadə dildə deyirəm, cəmaat başa düşsün. Bəli, əlbəttə. Ziyanlı yağlanma nədir? O yağlanma ki, o qaraciyərə zərər vurubdur. O yağlanmadır ki, biz qaraciyər testlərini yoxlayanda görürük ki, bu ALAT, ASAT, ALP, GGT yüksəlibdir. Və artıq qaraciyərdə o xəstələrin dili ilə desək, bərkimə başlayıbdır. Qaraciyər büzüşübdür. Yəni, doğrudan da bu gözəl, elastik, məxməri, belə yumuşaq qaraciyər doğrudan da saralır, bərkiyir və öz strukturunu dəyişir. Əlbət. Fibroz nədir bəs? Bax, baxın, qaraciyərdə əgər normaldasa da hər şey, buna F0 deyək. Əgər qaraciyər başladısa bərkiməyə, burada nədir? Yəni, elastik, normal qaraciyər toxuması keçir, bərkir birləşdirici toxuma ilə əvəz olunmağa. Nisbətən deyək ki, daha bərk Bəli. Olur. F0 normaldır, F1, F2, F3, F4 artıq qaraciyər sirozudur. Baxın, qaraciyər sirozuna çatana kimi olan bütün mərhələlərdə biz pasientləri geri döndürə bilirik. Biz pasientləri əvvəlki sağlığına, F0 qaraciyərlərinə qaytara bilirik. Hansı ki, o mərhələdə bizə müraciət etmirlər. Çox təəssüflər olsunlar. Çox təəssüflər. Məsələn, o gün mənə bir xəstəm gəlib, qarnımda köf var, nəfəs alamıram. Yaxşı, baxırıq, görürəm ki, asitə oxşuyur. Xəstəyə heç nə demirəm, yaxşı, bir ultrasəs müayinəsi olaq. Baxırıq, qarnında 5 litr maye var. Maye Baxın, artıq siroz yox, sirozun axırıncı mərhələsi. Sirozun da iki mərhələsi var. Kompensa siroz, dekompensa siroz. Dekompensa siroz artıq o deməkdir ki, qaraciyər bütün kompensator gücü tükənib. Qaraciyərdə rezerv yoxdur. Artıq qaraciyər transplantasiyasına getməlidir xəstə. Və bu zamanda asit yaranır, bu zamanda qida borusunda damarlar yaranır. Bu damarlardan, qanamalardan bəzən xəstələri biz... Qanaxmalar da bəli, bəli, bəli. Çünki varislər qida borusunda damarların genişlənməsidir. Bəzən profuz qanaxma. Profuz, yəni həqiqətən bu qanaxmadan biz vaxtında müdaxilə olmazsa da qanaxmadan pasientləri bəli, həyatını itirə bilirlər. Yəni, hər zaman dediyimiz kimi, doğrudan da çox kiçik maliyyələrə 30 manat, nə bilim, yəni bunlar manat sözü işlətmək istəmir. Yəni, çox kiçik maliyyələrə qaraciyərdə ən azından bir prosesin olduğunu, nəyinsə başlanğıcını bir xəbərdarlıq olaraq bilə bilərsiniz. Bəli. İldə bircə dəfə bunu yoxlatsaq, bu, belə deyim, məsələn, qaraciyər transplantasiyasına gedən xəstələrin hamısından soruşuram mən hər zaman. Nə zaman bildiniz? Su yığılanda. Nə zaman bildiniz? Qida borusu partlayanda, qanayanda bildik. Və yaxud da ki,
özümü narahat hiss edirdim. Nə bilim köpüm var idi, getdim ultrasəs müayinəsi dedi ki, siz nə danışırsınız, siz qaracəsir olsunuz. Yəni biz istəyirik ki, bu mərhələyə çatmamış xalqımıza xidmət eləyək. Oradan da onların sağlamlığının keşiyində duraq və onlar qaracərlərini qorusunlar. Qaracərlərini necə qorusunlar? Qidalanma da burada önəmlidir. Çünki bayaqları biz toxunduq qaracər yağlanmasının altda yatan səbəblərinə. Bunlardan bayaq dedik qidalanma. Sonra insulin dirənci. İnsulin dirənci indi bir trend bir belə bəli, sözdür. O məfhumdur. Məfhumdur. Yəni insanlar var ki, hətta bu diaqnozu özləri özlərinə qoyurlar. Mənim yəqin insulin dirəncim məsələn, insulin dirəncim var. Mən az yeyirəm amma kökəlirəm. Arıqlaya bilmirəm. Bir insulin dirəncim yoxlarım. Əslində mən heç sözün məfhumunu, mənasını bilmir məfhumun mənasını. Bəli. İnsulin dirənci nədir? İnsulin dirənci mən hər zaman deyirəm, tutaq ki, xəstədə deyirəm ki, sizin qaraciyər yağlanmanızın səbəbi insulin dirəncidir. Deyir ki, doktor mən həmişə yoxladıram, mənim şəkərim normaldır. Yox. Və yaxud da nəsildə də bizdə heç kimdə şəkər yoxdur. Onda biz nə deyirik? Bu şəkər deyil. Əgər tutaq ki, şəkərə meyillilikdir. Studiyamızda 5-6 nəfər var. Hamı da yoxlayırıq qara şəkər. Yox, yox, şəkər normaldır. Amma bu şəkəri normaya salan insulin nə qədərdir? Məndə 10, sizdə 13, onda 20, o birisində 25. Yəni mədaltı vəz Rusça demək istəyirəm, naqruzqa ilə işləyir. Yəni özünü gücə salır, gücə düşür. Deməli, işləyəcək, mədaltı vəz hüceyrələri zədələnəcək və ondan sonra da gələcəkdə olur şəkərli diabet. Buna görə deyirik ki, qaraciyər yağlanmasında doğrudan da insulin dirənci altda yatan səbəblərdən və şəkərli diabet çox önəmlidir. Demək olar ki, şəkərli diabet xəstələrinin 90%-ində qaraciyər yağlanması var. Və şəkərli diabet xəstələrində 30%-ə yaxın insanlar qaraciyər sirozundan dünyasını dəyişir. Yəni diabetin özü yox, onun yaratdığı fəsad. Diabetin ümumiyyətlə həm yaratmadığı, yəni bəli, o orqan yoxdur. Bilirik ki, böyrəklərə də, damarlara da, makroangepatiyalar, mikroangepatiyalar, göz damarları, ayaqda damarlar və həmçinin də qaraciyər. Mütləq şəkərli diabet xəstələrinə ona görə müraciət eləmək istəyirəm. Şəkərli diabet xəstələri mütləq ildə 2 dəfə qaraciyərlərini təbii ki, endokrinoloqlarımız yoxladılar, nəzarətdə saxlayırlar, amma biraz xəstələr özləri də göz açıq olmalıdır. Məsələn, şəkərli diabet xəstələri gəlir kontrolsuz. Ayxan, axırıncı dəfə şəkəriniz nə vaxt yoxlamısınız? Məsələn, 3 aylıq şəkər nə vaxt bağlı? Heç getmirəm. Elə 3 ildir həkimimə də getmirəm. Endokrinoloq neynəsin? Bu getməyəndən sonra da o da yoxlamayacaq. Sonra burada yağlanmada lipid spektri, trigliseritlər, bu kərə yağı bizdə. Bugün kimdən soruşuram Şəkidə kərə yağı işlətdim. Hə, tərtəmiz, tərtəmiz. Özüm əridirəm, işlədirəm. Bu kərə yağlar da o qaraciyərdə yağlanmaya səbəb olur. Ona görə bitkisəl yağları biz tövsiyə edirik ki, bitki mənşəli yağlardan istifadə eləməkdə fayda var. Və bir də mən bir ünsürü nəzərinizə çatdırmaq istəyirəm. Bəzi dərman preparatları da, məsələn, hamiləlikdən qorunmaq üçün olan dərman preparatları qaraciyər yağlanmasına səbəb olur. Bir də az qaraciyər yağlanması halları olur. Məsələn, arıq adamlar elə başa düşürlər ki, onlarda qaraciyər yağlanması. Növbəti sual onu hazırlayacaqdım. Biz hər dəfə ona toxunuruq və insanlar elə başa düşür ki, qaraciyər piylənməsi məhz kök, obezite insanlarda olur. Amma arıq insanlarda da bu müşahidə olunur. O demək deyil ki, sən arıqsansa qaraciyərində piylənmə yoxdur. Hansı hallarda bəs arıq insanlarda qaraciyərində piylənmə? Qaraciyər yağlanması ola bilər. Baxın, deməli, məsələn, 100 kilo adam olar ki, qaraciyər yağlanması olmaz. Olmaz, bəli. Düzdür, qaraciyər yağlanması ən çox obez insanlardadır. Bu belədir. Lakin arıq adamlarda da olur. Hansı arıq adamlarda ola bilər? Bayaq dediyim bəzi dərman preparatlarını istifadə edin. Bir də sürətli çəki verənlərdir. Məsələn, tutaq ki, ayda 3 kilodan, bəli, çox dəhşətli pəhrizlərlə, ümumiyyətcə yağdır, şəkərdir, çörəkdir, hər şeyi birdən-birə imtina etməklə. Diyeta deyəndə bizdə nədənsə yeməmək başa düşülür ki, yəni ac qalıram, aylarla və çək atıram. Amma pəhriz sağlam qidalanmaq anlayışıdır. Sözsüz. Sağlam qidalanmaq, mən xəstələrə deməli pəhriz verəndə, doktor neçə ay? Ay Allah, deyirəm ki, valla, o mən dediyim. Normal qidalanmaqdır. Bunu aylara böləcəksinizsə, o ayı günü gözləyib təzən pozacaqsınızsa, onda başlamayın. Heç eləməyin. Yəni, tutaq ki, deyirik ki, çörəkdən az istifadə edeyim, ax çörəkdən istifadə eləməyin. Ax çörəklə paxlava eyni şeydir, yəni şəkər vahidi olaraq. Çalışın, şəkərli qidalardan uzaq durun. Bir də şəkər demişkən, bugün elə televiziyada bu Şəkil cəmaatından bu şirinçay məsələsi. Mən Gəncədə dolanda, sabahda Gəncədə var adam. Hər zaman deyirəm, səhər şirin çay içirsiniz? Bəli.
o şirin çay məsələsi də çox ciddidir. Uşaqlıqdan beynimizə yeridiblər. Həkim, yəni doğrudan da. Mən həmişə efirdə də deyirəm, yəni bizim valideynlərimiz, böyüklərimiz deyib ki, uşaq dərsə gedəndə ən qusumlu mental dəyərlərimizdir bizim. Şirin çay iç, zehni güclü olsun. Hə. Dərsə gedəcək. Qoy zehnində yaxşı qalsın. Ən qusurlu tərəfidir. İnanın, ən qusurlu tərəf. Ona görə də bəlkə də uşaqlıqdan elə verilibdi deyin, indi Azərbaycanda şəkərli diabet çox sürətlə artır. Ola bilər bəli. Həqiqətən, çünki artıq o vaxtdan adət halını alır. Yox, mən onu içməsəm işə başlaya bilmirəm, özümə gələ bilmirəm. Mürəbbəli çay, həmişə qonaq gedəndə süfrənin üzərinə şirniyyat mürəbbə. Bəli, bəli. Yəni bizim qida rasionumuzda tərəvəzlər az təşkil eləyir. Sözsüz. Meyvə var, sözün düzü. Amma meyvənin də məsələn hər zaman deyirəm, səhər və günorta saatlarında istifadə eləyin. Axşam saatlarında meyvə olmaz və yaxud da ki tutaq ki 2-3 kilo birdən meyvəni yemək o da elə eyni qədər şəkərə ekvivalent desə də o da ziyandır. Glukoz olmasa da fruktoza var. Bəli, fruktoza var. Meyvə şəkəri var, o da. Şəkər mübadiləsində öz ziyanını vurur. Yəni bildirmək istəyirik ki, hər şey qədərində. Və mövsümündə məsələsi də önəmlidir, düzdür. Çünki bəzən biz məsələn xaricdə yetişən Avropadan gələn hansısa meyvəni çox sevirik və elə bilirik ki, və deyirlər ki, tutaq ki, qaraciyərə tutaq ki, atıra mango xeyirlidir. Və insanlar onu axtarır, hardansa gətizdirir, tapır, yeyir. Amma başa düşmür ki, o bizim arealda bitməyib. Məncə onun heç bir faydası olmayacaq. Yəni mövsümündə, yerində və bizim arealda hansı meyvə tərəvəz bitirsə bəli, mən hər zaman deyirəm ki, metabolizmamız üçün bu tərəvəzləri qida rasionuna salmaq lazımdır. Biz məsələn brokoli, kələm, kahı, yer kökü, burakı, yəni bunlardan çoxundur. Biz az istifadə edirik bu şeylərdən, tərəvəzlərdən. Meyvələr məncə yetəri qədər istifadə olunur. Stollarımızın bəzəyidir, məclislərimizin bəzəyidir. Amma tərəvəzləri rasiona salmaq lazımdır. Meyvələrdən çalışıb səhər və günorta saatlarında istifadə etmək lazımdır. Qədərində axşam saatlarında meyvələr onlar axşam saatlarında ziyanlı hesab olunur. Bəli. Şəkərli qidalardan, unlu məmulatlardan uzaq durmaqda fayda var. Bir də hərəkət təbii ki. Baxın, biz aldığımız enerjini itiririksə də bu zaman doğrudan da burada bu enerji mübadiləsi tənzimlənir və artıq pi toplanmır, metabolizmamız normaya düşür. Hər gün mən deyirəm ki, çalışın 40 dəqiqə, 45 dəqiqə. Hər gün eləyə bilmirik, işdir, yorğunluqdur belə. Həftədə 3 dəfə tempolu yürüyüş, yəni qaçmaqdan biraz aşağı sürətlə yürümək çox faydalıdır. Qaraciyər yağlanmasında da, elə bağırsağın işində də, elə qəbizlikdə də, ürək qan damar sistemi xəstəliklərində də. Yəni yürüyüş çox belə deyim ki, xəstəliklərdə önəmli bir aktivitədir, önəmli bir aktivlikdir. Ümumiyyətlə, sağlam həyat tərzi yaşamaq istəyən insanlar gündəlik hərəkətliliyi təmin eləməlidirlər necəsə. Çünki bayaq biz söylədik ki, bugün günümüz elədir ki, siz Amerikadan misal çəkdiniz ki, məsələn, obezite çoxdur, orada insanlar fast foodlarla qidalanır, kökü çoxdur. Bəli. Amma bugün təəssüf olsun ki, bizim ölkəmizdə də görürük ki, çoxdur, kök insanlar doğrudan. Çoxdur və o fast foodlardan çox istifadə edən olsun, uşaqlara uşaqlar, fast foodları verir. Çünki uşaqlar şəkərli içkilər tez olmaz. Yəni hazır olan qidalara meyllidir və yaxud da konservlər şəklində olan qidalar da bizi kökəldir bilirik ki, yəni bəli. Onlar çipsilərdir, nə bilim cürbəcür sulardır. Kanserogen yəni. Bəli, orada ingredientlər var. Olan. Doğrudan da onlar çox ziyanlıdır. Təkcə qaraciyər üçün yox, elə mədə bağırsaq üçün. Biz nə yeyiriksə oyuq. Təsirlər olsun ki, indi də bu qidalanma rejimində də belə deyim, çox anormallıqlar var. Həmçinin də qidaların keyfiyyətində. Sözsüz. Çox anormallıqlar var. Biz ona görə hər zaman nə deyirik? Deyirik ki, xahiş edirik ki, az yiyin, öz yiyin. Necə ki, geyiminizə, belə deyim, xarici görünüşümüzə fikir veririk. Sürdüyünüz maşınınıza, evinizə, pərdənizə, çıçrağınıza önəm verirsinizsə də, yediyinizə də o qədər önəm verirsək, vallah, doğrudan da bu xəstələrin sayı azalar. Məncə onun daha çox yediyimizə önəm verməliyik. Bəli, doğrudur. Çünki bəzən olur ki, insanlar var ki, gözəl şıq görünmək istəyirlər, amma o daxildə əgər o gözəl deyilsə, belə deyək, mənəvi olaraq, ruhi olaraq və həm də orqanların sağlamlığından söhbət gedirsə burada, onda o geyimin də məncə bir rolu yoxdur. Əlbəttə, çünki sağlam bədəndə sağlam ruh olar. Bu doğrudan belədir. Biz bunu COVID pandemiyasında artıq başa gördük. Düşdük. İnanın ki, elə bu verilişlər üçün də darıxmışdıq. Həyat özü bizə bəli, bir şey dərs keçdi ki, doğrudan sağlamlıqdan başqa önəmli heç nə yoxdur. Çünki bəli. Heç nəyin önəmi qalmadı. Nə zərzibanın, nə
nə qızılın, nə brilliantın, doğrudan da çünki nə geyimin, əgər bir can sağlığı yoxdursa da onları harda istifadə edəcəyik? Heç ara gedə bilmədik. Bəli. Bütün həyat durdu. Yəni gördük ki, doğrudan nə qədər önəmliymiş və Covid-dən söhbət düşmüşkən bir nüansa mən deyinmək istəyirəm ki, deməli Covid zamanı çox uzun müalicələr alan pasientlərimiz oldu. Ağır belə deyək də Covid müalicələrə təsiri oldu. Bəli, bəli, bildirmək istəyirəm ki, deməli Covid virusunun reseptorları həmçinin də mədə bağırsaqda, öddə və qaraciyərdə yerləşirdi. Ona görə də çox xəstələrdə, hansı ki yuxarı tənəffüs yollarında əlamət vermirdi, məsələn ağciyərdə, düşürdü artıq bəli, mədə bağırsaq onlarda sistemi. Qaraciyərdə, yüksək qaraciyər testləri, sarılıq, ondan sonra ürək bulanma, qusma, qaşınma, bəli. Yəni bu əlamətlərlə belə deyək də ishal, keçməyən ishal, hansı ki qaraciyərdə çox toksik təsir elədi və təkcə virusun toksik təsiri yox. Bir də həkimə demədən, qonşudan gördüm, xalam bəli. Qızı xəstələnmişdi, onun reseptini elədim. İnternetdə Covid xəstəliyi internetdə necə COVID müalicə olunur yazıb, necə müalicə olunur. Bəli, Almanyada əməlinə. Qoxumuz var, o mənə resept atıbdır. Bax, belə-belə uzun uzadı. 14 günlərdən, 10 günlərdən antibiotik qəbulu, tutaq ki, orada çox güclü digər preparatlar, nə bilim. Bəli, də nəzərə alsaq ki, üzr istəyirəm, taktikalar tez-tez dəyişirdi COVID xəstəliyində. Çünki çünki hər xəstə ayrı cür özünü aparırdı. Həm də araşdırmalar hələ davam edirdi. Bəli. Məsələn, bir dəfə deyirdilər ki, bu ştam, məsələn, gündə bir ştamları çıxdı. Yəni bu müalicə təsir eləyir. Əvvəl dedilər uşaqlara yoluxmur, sonra dedilər uşaqlara yoluxmur. Doğru. Sonra dedilər, bax bu müalicə effektivdir. Burada bu vitamin, o vitamin. Yəni bunlar hamısı tez-tez dəyişirdi deyə. Doğru. İnsanlar onsuz da eksperiment bir deyək ki simvolu olmuşdular bəli. Və bunlar da o müalicələrdə təbii ki öz növbəsində bəli, ona görə də bu son hətta bax mənim indi də pasientlərim gəlir ki doktor tutaq ki keçən il dekabrda noyabrda mən covid olmuşam. Qaraciyər testlərim düşmür. Baxırıq ki doğrudan da burada hansısa dərmanın toksik təsiri var. Yəni ona görə covid keçirilənlər də məsləhət görülür ki bircə dənə 1-2 o qaraciyər analizlərini vermələrində fayda var. Qan vasitəsilə. Bəli, qan da ən çox biz qanda əsaslı müayinəyə düşməyə baxın, indi çox müayinə və elastometriya, fibroskan, digər belə müayinələr, amma ən sadəsi, yəni professional həkim üçün ultrasəs müayinəsi və qaraciyər testləri, qanın ümumi analizi, tutaq ki, xəstənin görünüşü, danışdıqları, topladığımız anamnez yetərli olur ki, biz həmin xəstəyə kömək eləyək. Bir də son zamanlar həkim, elastografiya cihazı var ki, qaraciyər haqqında çox biraz məlumat. O barədə cavab versən, biraz bir mənalı qarşılanmayacaqdır. Yəni, baxın, ona hər zaman yeri lazım var, deyil, hə? Xeyr, yeri var istifadə eləməyə, amma hər xəstədə yox. Aha. Yəni, doğrudan da, məsələn, o cihaz fibrozu göstərən bir cihazdır. Onsuz da biz analizlərdə onu görə bilirik. Məsələn, bir də görsən ki, xəstənin normal qaraciyər testlərdir, amma xəstəni elastometriya elətdiriblər. Yəni, indi hansısa həkimimiz, hansısa kolleqamız. Buna mən artıq xərc kimi baxıram. Əgər normal lazım olarsa həkim onsuz da yönləndirəcək. Məsələn, əgər mənim nə zaman göndərmişəm mən deyim. Məsələn, hepatit B xəstəm gəlibdir. Görürəm ki, qaraciyər testləri tutaq ki, yüksəkdir. Deyirəm ki, sizin qaraciyər testləriniz yüksəkdir. Protokola görə biz sizə müalicə verməkdən ötəri qaraciyərdən biopsiya almalıyıq. Qızıl standart, qızıl standart qaraciyər biopsiyasıdır. Çünki biz hepatit B xəstələrində müalicə vermək üçün orada fibroz F1, F2 görməliyik. Bunu da qaraciyərdən iynə kimi də bir aparatla girilir, oradan çəkilir. Çox insanların qorxduğu və elə bilirlər ora dəydisə artıq xərçəng olacaq. Orada bir risk var, bəzi qanaxma risk ola bilər, ağrı ola bilər, amma çox vaxtı olmur. Və qaraciyər biopsiyasında yo, mən onu istəmirəm. Ay doktor, bəli, patoloji maniyaya gedir. Orada fibroz yoxdursa da deyirik ki, yox. Hələ də gözləməliyik. Biz müalicəyə başlamırıq. Çünki müalicəni verəndə kəsə bilmirik. Siz 5 il, 6 il, 10 il, bəlkə də bir ömür bu dərmana məhkum qalacaqsınız. Ona görə nə qədər gec başlasa o qədər yaxşıdır. Əgər xəstə etiraz edirsə də, yo, mən istəmirəm. Onda deyirik, valla belə bir cihaz var, elastometr. O zaman ona baxaq. Orada hər tutaq ki F3, F4 göstərirsə, artıq bir fibrotik dəyişir. O zaman deyirik 100% başlayaq. Və yaxud da göstərmirsə də, onda da başlamırıq. Yəni bu cihazdan o hallarda çox az hallarda istifadə ola bilər. O da həkim göstərişi ilə. Yəni insanlar bu gün eşidirlər məsələn, hansı aparat. Öz başına gedim bir qaraciyər elastiyə etdim, elə bir şey yoxdur. Öz başlarına gedib UZI elətdirə bilərlər. O da ki o ultrasəs həkimi doğrudan da onları yönləndirə bilər ki, sən qaray bir get qastroenterologdan müraciət elə. Yəni hansı dəyişiklik olanda o zaman artıq mütəxəssis axtarışına çıxırsan.
bayaqdan heç autoimmün xəstələrə toxunmuruq. Qaraciyərin ən önəmli xəstəliklərindən biridir autoimmün xəstəliklər. Autoimmün xəstəliklər adından göründüyü kimi bu immun sistemin xəstəliyidir. Bax indicə ilə Şəkidə də xoralı kolit xəstəsinin atasıdır. Çox təsir olsun ki pis olurlar. Yəni bu doğrudan da öz immun hüceyrəsi. Öz immun hüceyrəsi. Özünə qarşı düşmən olur. Deyir ki, mən bu qaraciyəri tanımıram. Qaraciyərə zərər vurur. Mən bu bağırsağı tanımıram. Xoralı kolit. Mən oynaqları tanımıram. Oynaqlara ziyan vurur, reumatoid artriit. Qalxan vəzə ziyan vurur, buna deyir autoimmün tiroidit. Yəni çox vaxt da allergiyanın özü, çox vaxt da bu xəstəliklər elə belə deyim də buket şəklində olur. Məsələn, biri olanda yanaşı o birisini də gör. Autoimmün hepatit olanda xoralı kolit ola bilər, autoimmün tiroidit ola bilər. Çünki autoimmün xəstəliklər belə deyək də elə genetik yatqınlığı olan xəstəliklərdir. Amma məsələn, deyək ki, nə zaman bəs olur ki, bu xəstəlik tutaq ki, yox idi, indi birdən-birə oldu. Məsələn, çölyak autoimmün xəstəlikdir. Çölyak yəqin ki, bilirsiniz, gluten intrapatiyasıdır. Burada da autoimmün xəstəlikdir. Hər hansı bir stres faktoru. Bəli, doğrudur. Hər hansı bir tətikləyir. Məsələn, deyirsən ki, bəs heç ha vaxtdan bildin deyir ki, doktor atam rəhmətə getdi. Ondan sonra məndə tutaq ki, qanaxma başladı. Deyirsən xoralı kolit başlayıb. Doktor hamiləliyim çətin keçdi, stres aldım, uşağımı itirdim, sonra məndə başladı tutaq ki, qaraciyər testi. Yəni hər hansı bir altda yatan bir belə deyək, bir stres faktoru onu tətikləyə bilər. Hər hansı bir keçirdiyi virus infeksiyası autoimmün xəstəliklərdə etioloji faktor, etioloji səbəb ola bilər. Ona görə autoimmün xəstəliklər də biz heç arzulamadığım xəstəliklərdir. Amma onlar da əgər biz autoimmün hepatiti vaxtında aşkarlasaq, siroz olmaqdan qoruya bilirik. Yenə qoruya bilirik. Autoimmün siroz xəstəsi artıq ağır xəstəlik. Autoimmün xəstələr demək olar ki, xroniki xəstəlikdir. Yəni, sağalmır heç vaxt. Yox, daim nəzarətdə olmalıdır. Nəzarətdə olmalıdır. Bax, məsələn, bunlar remissiya ilə, aktivləşmə ilə gedən xəstəlikdir. Onları, mən hər zaman onlara belə təskini tapıb deyirəm ki, əşi, şəkərli diabet xəstəsi də elədir də, nə olsun, həmişə dərman içməlidir. Zob xəstəsi də elədir də, nə olsun, həmişə dərman içməlidir. Təzyiq olan hər gün dərman içmir. Siz onu təsəlli kimi deyirsiniz əslində, hə? Əslində, doğrudan da belədir. Yəni, onlar da dərman içir də. Təzyiq olan, esensial hipertensiya deyilən bir anlayış var. Çox vaxtı da elə onun, belə deyək, həkimlərin ən çox köməyinə gələn diaqnozdur. Səbəbi bilinməyən esensial hipertensiya. Durub dərmanını içirmi hər gün? İçir. İndi sən də o öz dərmanını içəcəksən. Bəli, təzyiqi yəni, olmadı, da, hər gün mütəmadi içməlidir o dərmanı. Çünki xoralı kolit xəstələri, məsələn, tutaq ki, mənim ay doktor bezirik, biz bu dərmanı kəsmək istəyirik, mən nə vaxt kəsəcəm? Yəni, ümidlə deyirsən ki, düzdür, azaldacaq, belə eləyəcəm. Amma biz, məsələn, autoimmün xəstəliklərdə biz ən çox qorumaq istədiyimiz, onun, məsələn, xoralı kolitdə, kron xəstəliyində ən çox istəyirik ki, müalicə verək ki, xərçəngə çevrilməsinin qarşısını alaq. Belə qorxudan da dərmanları qəbul eləyirlər. Çünki biz müsəlmançılıq mütləq xəstələrə qorxutmalıyıq ki, bəli, bax sən dərmanlarını vaxtında eləməsən. Ümumiyyətlə nə ki, məsələn kiməsə desən ki, qaraciyərini profilaktik olaraq yoxlat, o deyər ki, məndə ağrı yoxdur ki, nəyə yoxladıram. Yəni insanlara elə gəlir ki, hansı orqan ki, ağrıyır. Qaraciyərdə sinir təchizatı çox azdır. Bəli. Yəni ona görə də hansı orqan ağrıyırsa biz birbaşa onu müayinə etməyə gedirik. Qaraciyərin məsələn üzərində bir kapsul var. O kapsulu gərəndə onun varlığını, burada bir şeyin varlığını hiss eləyərsən. Amma belə lal orqandır, sinir təchizatı zəifdir, heç vaxt ağrı verməz. Mən həmişə soruşurlar, ay doktor, yaxşı, mən nədən bilim ki, tutaq ki, məndə bir hepatit var. Bu da nədən bilinər? Məsələn, kəskin hepatitlər, tutaq ki, virusa yoluxub eləm, özə kəskin hepatit keçirən xəstələrin, hepatit B-lərdə məsələn, 90% sağalır. Əgər hepatit B yetişkin insandadırsa da, 18 yaşından yuxarı, bunlar nə olacaq? 90% sağalırlar. 90% sağalan insanların çoxunda kəskin hepatit olur əlamətlər. Bu nələrdir? İmumi halsızlıq, ürək bulanma, qusma ola bilər, temperatur ola bilər, gözün sklerasının saralması, dərinin rənginin saralması, sidiyin rənginin tüntüləşməsi, nəcisin rənginin açılması. Amma ağır siroz xəstələrində, dəridə qaşınmalar, keçməyən qaşınmalar, ləkələr. Məsələn, dəridə ləkələr olur, onu deyəcək, tünt ləkələr olur. Çox vaxt bunu qaraciyərlə əlaqələndirirlər. Düzdür, bizə elə müraciət edən xəstələr çox olur. Məsələn, bunların arasında qaraciyər ləkələri olanlar az olur çözünürsünüz. Yəni, çox vaxtı yay mövsümünü yaşayırıq, pigment ləkələri də ola bilər. Pigmentasiya ləkələri çox olur və mən çox vaxtı dermatologa yönləndirirəm. Deyirəm, yox, bizlik deyil yəni. Narahat olmayan, əm ağır siroz xəstələrində əlbəttə ki,
damarların qanaması, artıq halsızlıq, çəki ala bilməmə, qarında su yığılması, qaşınma, sidiyin rənginin tütləşməsi, yəni bunlar da artıq bəlirgin bir özünü göstərir. Amma çox təəssüflər olsun ki, bilmirəm, qıraqdakı evdəkilər də fikir vermirlərmi, ya insanlar düzgün mariflənməyiblər, bilmirlər yəqin ki, o elə. Baxın, çox özür istəyirəm. Məsələn, mən soruşuram xəstədən ki, sidiyinizin rəngi necədir? Deyir, heç mən baxmamışam. Aha, yəni onu bilməmək artıq. Doğrudan da bu baxmaq lazımdır. Sözsüz elədir. Baxın, nəcisin rəngi necədir? Nəcis, məsələn, mədəsi ağrıyır. Deyir ki, ağrıdan ölürəm, bir həftədə mədəm ağrısı keçmir. Deyirəm ki, nəcisin rəngi dəyişmir. Bunu niyə soruşuram? Bir məqsədlə soruşuram ki, nəcisin rəngi qaralarsa, Allah eləməmiş. Birdən xorası var, qanamış onlar. Bəli. Bunu bilər. Qanaxma nəticəsində rəngi tütləşir. Heç bilmirəm axı. Yəni, hər kəsin biləcəyi bir şey. Ona görə müraciət eləmək istəyirəm ki, əziz izləyicilər, əziz tamaşaçılar, gözünüzün rəngidir, dərinizin rəngidir. Əlbəttə. Ondan sonra qadınlar adicə süd vəzləridir. Yəni bədən yox, diqqət eləmək lazımdır hamısına. Saçım tökülür, dırnağım qırılır. Niyədir bu? İştahsızlığım var, niyədir? Ağzım acıdır, niyədir? Yəni bu əlamətlər çağırışlardır. Sidiyimizin rəngi və nəcisin rəngi də xüsusən önəmlidir. Əlbəttə. Əgər nəcisin rəngi açılıb, sidiyin rəngi tütləşirsə, qaraciyərdə problem var, bilirubin yüksəkliyi var. Bir də yanlış bu bilirubin yüksəkliyindən qorxan xəstələr olur. Bizim bir xoş xəstəli Jilber xəstəliyimiz var. Jilber xəstəliyi nədir? Jilber xəstəliyi xoş xəstəlik xəstəlikdir. Elə mən gəlməmişdən öncə klinikamızda təzə gəlin gətiriblər, belə deyək. Bu elə də dedilər, deyir, təzə gəlin gətmişik, gəlin saralıb, 3 gündür saralıb. Dedim ki, niyə saralıb? Deyir, ay doktor, bu niyə saralar? Ay Allah, görəm, bunda nə xəstəliyi, nəyi var, niyə saralıb? Elə baxdım analizlərə, dedim, qorxmayın ya, yəni qorxmayın, gəlində heç nə olmayacaq, Jilber sindromudur. Jilber sindromu nədir? Xoş xəstəli bir xəstəlikdir. Bu zaman qaraciyyədə bir ferment çatışmır, bu fermentdə çatışmamazlığına bağlı olaraq da, deməli, bilirubin bədəndən atıla bilmir. Aha. Baxın, bizim bədənimizdə hemoqlobin var da, bu hemoqlobin parçalanır. Məhv olurlar eritrositlər, oradan da bilirubin yaranır və bu bilirubin də bədənimizdən ödlə çıxır. Öd vasitəsilə. O da həmin fermentin çaşmaması zamanı bilirubin atılması, xüsusən də sərbəst bilirubin pozulur deyən sərbəst bilirubin ağırlıqlı, total bilirubin yüksəkliyi olur. Və bunlar, belə deyim də, ac qalarlarsa, stres keçirdələrsə, bunlarda başlayır saralmaq. Bu sarılıq üzə çıxır. Hə, markov kimi, belə deyim, başlayır saralmağa, qorxurlar. Amma keçici olur bu, hə? Ay, sağ ol. Məndə ilk dəfə, hələ də o kişinin rəngi doğrudan da limon kimi. 60 yaşında bir kişi, indi belə deyim də, 60 yaşında başlayıb deyib ki, yox, mən oruç tutacağım, namaz qılacağım. İlk dəfə oruç tutub. Oruç tutandan başlayıb ki, bu sarılma, deyir uşaqlarıma, dedim ki, görürsünüz mü, mən bu oruç tutmaq mat düşmür. Eləcə deyirdiniz ki, oruç tut. Mən başladım, bu xəstələndim, mən belə oldum. Və başladım izah eləməyə ki, sizdə Jilber sindromudur. Bu zaman aclıq zamanı daha çox özünü bildirir. Əgər ciddi fiziki nağruzqa olarsa da, məsələn, ağır idmandan sonra yüksələ bilər. Stres faktorları, spirtli içkilər, bunlar da bu zaman bilirubini yüksəldir. Çox zamanı müalicə vermirik Jilber sindromu. Heç ehtiyac duyulmur. Yox, ehtiyac duymur. Deyirik, dincəlin, rahat yeməyinizi yiyin. Qarnınızı doydurun, istirahət edin, keçib gedəcək. Əsas məsələ, nədən yaranırsa onu bilin və onu etməyin. Bəli, çox zaman elə naqruzqalardan yaranır. Hə, əgər keçmirsə də nadir hallarda çox zamanı bir dəfə yüksəlir, bir tam 10-15 dəfə yüksəlir. Əgər çox yüksələrsə də artıq biz bu zamanı dərman preparatı nadir hallarda veririk, təyin edirik. Bir də həkim, mənə maraqlıdır. İnsanlar qaraciyərin detoksu ilə məşğuldurlar. Yəni, onlar internetdə oxuyurlar və toksinlərin atılması üçün detokslar hazırlayırlar. Doğru. Nə bilim, hansısa bitkilər, nə bilim, limonla cəfərini qatırlar, nəsə. Ən moda odur, petruşka ilə limon. Bunlar bizə xeyir eləyirmi? Cəfəri ilə. Yəni, əslində xeyir eləyirsə, hansı xeyir eləyir? Baxın, bunları da deyir. Bir cədənə xeyir eləyən bilirsiniz nə olur? Təbii ki, o detoksa başlayanlar, petruşkanı sıxıb içən, limon sıxıb içənlər biraz yeməyi də saxlayırlar da. Yəni, əsl detoks odur ki, şəkərli qidalardan uzaq duraq. Bol-bol su içək, ən azı 2 litrə yaxın və həftədə 3 dəfə, bəli, həftədə 3 dəfə 45 dəqiqə tempolu yürüyüş eləyək. Bir də mən qaraciyərin dostu, ən çox faydalı qaraciyəri içkidən, kofedən danışmaq istəyirəm. Kofe, filtrə, çox faydalıdır, hə? Kofe, filtrə kofe amma. Aha, şirin kofe yox. Bir xəstəmə kofe demişdim, o üçü birində şirniyyat, ondan da 10 dənə içib 10 kilo alıb gəlmişdim. Məsələn, türk kofesi, özümüzdən yiyib, özümüz içmək, acı. Əşil o türk kofesi. Belə deyim, qaraciyər yağlanması üzrə mütəxəssis var, Yusuf Yılmaz, böyük insandır, profesor Yusuf Yılmaz Türkiyədə. O bizi Amerikada Türkiyəni təmsil edir. Biz də təbii ki, belə deyim,
Türkiye artık bizim de vətənimizdir. Türkiye'nin Azerbaycan səhiyyəsində çok büyük rol var. Azerbaycan həkiminin yetişmesinde, bugün Azerbaycan səhiyyəsinin böyle yüksek seviyede olmasına bunu doğrudan da gururla deyirik. Azerbaycan'da her sahede özümüzün belə deyim də valideynlərimizi, uşaqlarımızı güvənə biləcəyimiz həkimlər çoxdur. Allah hamısının canına sağlıq versin. Amin. Belə deyim işlərinə belə deyim qüvvət versin. Amma onların çox böyrü var və biz də onlardan yararlanırıq. Onun sözü ona gətirmək istəyirəm. Onun elm araşdırmasıydı. Qəhvənin qaraca yağlanmasına təsiri və doğrudan da çox faydalıdır. Hətta fibrozun gerilənməsində də böyük rolu var. Ona göre içmək olar. Praktiki sağlam insan belə içsə qaraciyərini qoruya bilər mi? Bəli, bir iki fincan. Çox yox. Amma əgər refluksu varsa da baxın. Refluksu varsa da kofe refluksu artırır. Bəli. Bu zaman deyirik ki, biraz belə deyək də ehtiyatlı olmaq olar, azaltmaq olar və yaxud da indi həftədə bir-iki dəfə içmək olar. Refluksu azaldan digər şeylər də onsuz da yaradan digər şeyləri də azaltsaq bir kafeinə yola vermək olar. Amma refluksu yoxdursa da, mədədə problemi yoxdursa da gündə bir-iki fincan belə deyim, kafeinin faydası var, bir də tərəvəzlər. Məsələn, onlar ənginar deyirlər tükülər, çox faydalıdır ənginar. Bizdə deyəsən o yetişmir, bilmirəm, amma ənginara oxşar sözün düzü belə var nəsə. Belə deyək, yaşıllıqdır da bunların hamısı. İspanaqdır, kələmdir, kaxıdır. Türkdə biz Türk mətbəxində istifadə olunan tərəvəz kimi onu tanıyırıq. Ənginar onlar daha çox istifadə edir. Bəli, düzdür, indi belə preparatlar gətirirlər ki, artişok, rus dilində belə deyək də, artişok var tərkibində çox faydalıdır. Valla, mən o preparatlardan da çox, hər zaman deyirəm, düzgün qidalanmaq, sağlam həyat tərzi, bir də aktivlik. Həkim, biz o detoksu demədik. Az yiyib çox hərəkət eləmək. Əlbəttə belə. Detoksu demədik ki, yəni onun bir faydası varmı əsas məsələ? Məsələn, o limon cəfəri və yaxud da digər detoks olsun, onu içməklə biz qaraciyəri yeniləmiş, detoks eləmiş oluruq mu, yoxsa özümüzü aldadırıq? Biraz belə deyim də, yenə deyirəm, bax orada əgər pəhriz varsa da, pəhriz, onsuz da onunla yönelik. Yanaş onun olaraq. Bir elmi araşdırma, heç kim onu sübut edə bilməyibdir ki, baxın, qaraciyər testləri belə yüksək idi. Qaraciyər testləri yüksəlibsə, altta yatan ciddi səbəb var. Sözsüz. Amma baxın, bax, məndə qaraciyər yağlanması olan insan var idi. Mən inanın ki, onun belə deyim də, o qədər belə ciddi bir pəhriz, o qədər əzminə sağlam heyran qaldı, əzminə ki, mən məhdəl qaldım ki, 2 aydan sonra gəldi insan 8 kilo vermişdi və hardasa yadımdan çıxıb 120-lərdə idi qaraciyər testləri, hardasa. Yəni dedi ki, doktor, kəskin şəkildə azalmış oldu. Yox, dedi ki, doktor, mənə dedi ki, doktor, ümumiyyətcə bunu dərmansız həll eləmək olar, elə belə də dedi. Dedim, həll eləmək olar. Bax, şəkərli qidardan uzaq duracaqsınız, tərəvəzlər də yiyəcəksiniz, aktiv həyat tərzi, gündə 45, amma yeməkdən kəsilməyin, belə kəpəhli çörəyə hər cürlə danışdıq. Dedi ki, onda gəlin belə, mən insanı görəndə tanımamışdım. Yəni, doğrudan da, heç nə yox, sağlam həyat tərzi və sonra o qədər xoşbəxt idi ki, özü də digər ürəyində də problem artıq başlamışdı yaranmağa, təngi nəfəs olurdu, yediyə bilmirdi, təzgi qalxırdı. Yəni, bütün problemlərə son qoyulmuşdu və qaraciyər testləri də normadaydı. Mən məhdəl qaldım. Soruşdum ki, toçla heç bir, dəqiqliklə heç bir dərman yazmamışdım mən sizə. Deyə Yunus xan, vallah belə də pəhrizlə mən belə həll eləmişəm. Və belə əzimkar insanlarımız da var. Təbii var. Amma azdır, çox təəssüflər olsun ki. Təəssüf olsun ki, azdır. Çox təəssüflər. Bəzən biz elə bilirik ki, düzgün həyat tərzi keçirməyimiz bizə heç bir fayda verməz. Amma doğrudan da əksər xəstəliklərdə dərman preparatı olmadan biz sağlam şəkildə cəmiyyətə özümüzü qazandırmış ola bilirik. Acı suyu içmək. Yəni elementar bir şeydir, əlimizin altındadır. Yəni, heç kim su içmir. Ona xüsusi məsrəf istəmir, pul istəmir. Yəni xüsusi bir resept istəmir ki, həkimə gedəsən o sənə təyin eləsin. Çayı çox sevirik, çayı çox sevirik. Çayda təəssüflər olsun ki, çayın da böyründə şirniyyat. Bəli, bizə zərərlidir. Ona görə də biz sudan uzaq dururuq. Amma suyu bu gün o içməyi özümüzdə formalaşdırsa, o çox gözəl olar. Ən azı bütün həkimlər, bütün mövzularda suyun bizə çox faydalarından danışırlar. Baxın, elə yağlanma olsun, metabolizmanı indi dedik, məsələn, qəbizlik. Qəbizlik. Da, müasir dövrün ən aktual problemlərindən biridir. Mən hər zaman deyirəm, vallah, mən hepatit C-ni, xoranı, hamısını qəbizlikdən asan müalicə edirəm. Çünki o xəstələr çox çətin xəstələrdir. Bağırsaq tənbəli olan xəstələrdir. Su içmirlər, lifli qidalardan istifadə eləmirlər. Lifli qidalar biz hər zaman deyirik. Bağırsaqdan sorulmayan, lif şəklində bağırsaqın içində qalan nəcisin formalaşmasında, hərəkətində önəmli olan qidalardır. Bunlar da bitkilər, meyvə, tərəvəzlər, qabıqlı yemək. Sonra hər zaman tövsiyə edirəm xronik qəbizliyi olan insanlarda kəpək
Ayrıca kəpəkdən istifadə eləmək. Ama su ilə bir yerdə. Əgər su içsək, kəpək də bir iki xörək qaşığı istifadə eləsə, xronik qəbizlikdə bəli, çox yaxşı effekt verir. Amma təsəvvür eləyin ki, suyu az içirik və kəpək istifadə edir. Bu zaman olub mənim pasientlərim. Ay doktor, sən Allah bu nədir? Mənə dedin o kəpək istifadə elə, otur bir, aldım, heç bir, mən nabrot qəbiz olmuşam. Deyirəm, axı suyu içməmişsən. Bəli. Ona görə hər zaman deyirəm. Əgər su içməyəcəksinizsə də, onu da eləməyin. Su az, adətən onlar bağırsağı, o suyu özünə hop durur. Onlar suyu da fırçalayır deyə. Bəli, hə, yəni onu təmizləyir. Bəli, bəli. Əgər su az içəndə, bu nabrot doğrudan da qəbizliyi daha da artıracaq. Əksinə qəbizliyi olacaq. Yəni ona görə hər zaman biz tövsiyələrimizi verəndə bunları bu nüanslara toxunuruq. Əlbəttə, hər şeyi düzgün şəkildə qəbul eləmək lazımdır və diqqətlə dinləyib sonra tətbiq eləmək lazımdır. Doğru. Biz ona görə deyirik ki, internetdən oxumayın, dost tanışdan, qohum əqrabadan resept alıb onu tətbiq eləməyin. Həm də ki, fərdi olaraq hər şey qəbul olunmalıdır. Bunu da bir hər zaman nə deyirik? Xəstəlik yoxdur, xəstə bəli, var. Həqiqətən doğrudan belədir. Da çünki bəlkə də hansısa bir elə kəpəyin özü olsun. Elə insan var ki, orqanizmində bəlkə orqanizm ona qarşı allergiyası var. Heç onu yeyə bilməz, düzdür? Doğru. Biz eşitdik, getdik, onu elədik. Doğru, o bizə heç vaxt fayda verməyəcək. Doğru. Çalışmaq lazımdır ki, hər bir halda həkimlə məsləhətləşib sonra o qidaları qəbul edəsiniz. Yəni oxusunlar. Bəli. Bu dəqiqə biz də özümüz də oxuyuruq. Bəli. Hər şey internetdədir, sosial şəbəkələr bəli, aktivlik təşkil edir, hər şey orada var, amma mütəxəssisə soruşmaqla, dəqiqləşdirməklə sonra qəbul eləsinlər. Bir də hepatit xəstələri nədən qorxurlar? Ətrafda özlərini təcrid edirlər, yoluxmadan qorxurlar. Ha, çox gözəl, çox gözəl nöqtəyə toxundun. İnanın ki, mənə gəlirlər analar ağlaya-ağlaya, ay Nazlı xanım, gəlin uşağı mənə vermir, qucağıma almağa qoymur, 3 ildir mən nəvəmə həsrətəm. Hə, doğrudan da. Mən bildirmək istəyirəm ki, əziz izləyicilər, çox xahiş edirəm. Yəni, bu hepatitlər qanla keçirlər, bəli, parenteral yolla keçirlər. Hepatit xəstəsini həmişə xəstələrə də izah edirəm da, niyə? Deyirəm, bax, sənin qanın tökülsün mənim əlimə. Əgər mən belə də yuyum əlimi, belə silim. Çapıq əgər yoxdursa, əlimdə çapıq yoxdursa da, dərimin tamlığı pozulmayıbsa da, mən o virusa yoluxmayacaq. Əlbəttə. O zaman yoluxu ki, doğrudan da qan təması olur, düzdür. Hepatit B-nin də, sənin də, xüsusən də hepatit B-də daha çox cinsi yolla yoluxmaq ehtimalı var. Belə deyək, yəni ona görə bir də hamiləlik zamanı anadan dölə keçmək ehtimalı var. Bəli, var, var. Ona görə bu nüansları da yadda saxlayırıq. Çünki o amma döl də anadan qanla qidalanır deyə, hə? Anadan, bəli. Bir də bax, elə yeri gəlmişkən o nöqtədən sonra bir o nüansa da toxunaq. Demək istəyirik ki, bu xəstələrin öpüşməklə, bir yerdə yemək yeməklə, salamlaşmaqla bu xəstəlik keçmir. Yaxınlarınıza elə travma verməyin, psixoloji travmalar verməyin. Onları dəstək eləyin ki, sənin bizdən heç bir fərqin yoxdur. Bəli, sağalacaqsan. Yox, ümumiyyətlə unut. Hepatit C xəstəsi müalicə alır, heç bir fərqi yoxdur əlbəttə sağlam insandan. Hepatit B daşıyıcı olan da, bəli, daşıyıcı olan da, əgər bir evdə bir hepatit B daşıyıcısı varsa, təbii ki, biz deyirik ki, mütləq evin digər üzvləri, ailənin mütləq peyvənd olsunlar. Peyvənd bizi hepatit B-dən qoruyan yeganə belə deyək, bəli, ünsürdür və həmçinin hepatit D-dən. Ona görə uşaqlarımıza mən çox xahiş edirəm. Doğulan kimi 2014-dən bəri Azərbaycan Səhiyyə Nazirinin qanuna görə vurulur. Amma məsələn, orta məktəb yaşında oğlanlar məsələn əskəriyə gedən vaxtında ən çox əskərlikdə bu ümumi üz qırxanlardan falan istifadə edilə bir-birlərindən alırlar. Təmas, qanla təmas çox vaxtı gəlirlər oradan elə xəstələr. Mən analara müraciət edirəm. Uşağınız instituta girəndə, əskərliyə yola salmaq istəyəndə, lap elə qızlar olsun, ailə həyatı quracaqlar, mütləq hepatit B peyvəndə olunsunlar. Olunsun. Bəli, çünki heç kim heç kimdən heç nədən belə deyək də sığortalanmayıbdı. Qısa ki, uşaqlıqda əgər peyvənd olunursa, sonra bu müəyyən yaşda vurulmağa heç bir zərəri yoxdur. Ən azı 5 il, 7 il gedir. Orada biz bir analiz var. Onu yoxlayırıq. Yoxlayırsınız antitelləri. Bəli, bəli. Məsələn, o antitel hava əmələ gəlir. Anti-HBs dediyimiz. Bu antitel həm öz-özünə sağlamlarda əmələ gəlir, həm də peyvənd olanlarda. Bəli. Məsələn, gəlib yoxlayırıqsa, tutaq ki, deyir ki, bu sizdə anti-HBs var, siz ya yoluxub sağalmışsınız, ya peyvənd olmuşam. Deyir, yox, mən peyvənd olmamışam. Onda yoluxub sağalmışam. Onda yoluxub sağalmışam. Yaxşı, bu belə getdi. Bəs peyvənd, anti-HBs varsa, deməli, peyvənd hələ qoruyuculuq var. Hələ orada da bir titr var. O titri düşəndə yenidən həmin peyvəndin təkrarlanmasında fayda var. Peyvənd 3 dozda vurulur, 0-1, 6-cı aylarda vurulur. Belə deyək, bugün vurulduysa, gələn ay bir vurulur, sonra, bir də 6-cı ayda. Bəli, ondan sonra o bizi bir uzun illər qoruya bilir. Əgər hamilə ana varsa da, bu zaman
hamilə anadan doğulan uşaqda həm peyvənd olunur, bir də immunoqlobulin doğulan kimi 24 saatında immunoqlobulin vurulur ki, uşağa da hepatit B keçməsin. Bir də bir bu yaxınlarda ağlaya-ağlaya məni yığmışdı. Doktor, mən hepatit C idim. Mən uşağıma da keçib. Ay Allah, mənim uşağım nə olacaq? Ay bala, uşağın neçə yaşı var, neçə aylıqdır, nədir? Doktor 4 aylıqdır. Deyirəm, kızım 4 aylıqında yoxlamaq olmaz ki. Boy siz nə danışırsınız? Bizə həkim bizi belə qorxudubdu. Bildirmək istəyirəm. Hepatit C-li xəstələrdən, əgər uşaq doğulubsa da, bu zaman o uşaqda onu yoxlamaq vaxtı 24 ayından sonradır. 2 yaşında. 2 yaşında. Çünki hazır anada olan antitel ötürülür uşağa. Bu da yanlış təlaşla səbəb olur. Bir də hepatit C varsa da, ümumiyyətlə biz istəyirik ki, könül nə istər? Könül onu istəyir ki, bu analar hamilə qalmamışdan qabaq yoxlansınlar. Əlbəttə, ən gözəli odur. Hepatit C var, qəşə malicə olun, indiki malicəsi var, 3 aya malicə olunun, ondan sonra hamilə qalın. Bir də bir nüansı çox ciddi 3 dənə nida ilə bildirmək istəyirəm. Əgər hepatit C xəstəsi olubsa da, malicə alıbsa da, malicə bitəndən 6 ay sonra hamilə qalmaq olar. Həmin dərmanlar 6 ayda hələ gözləməlidirlər. Həmin dərmanlar həm hamiləlik dövründə, həm südəmər dövründə əks göstərişdir. Hətta istifadəsindən 6 ay sonra hamilə qalmaqda fayda var. Hamilə qaldınız, tutaq ki, artıq malicə olunmursunuz, hepatit C var. Burada bir dənə qaraciyyər testlərini yoxluyuruq hamiləlik gedişatında. Ki, görək, qaraciyyərə zərər vurma yoxdur ki, hepatit C üçün heç nə verə bilmirik. Uşağı da yoxluyuruq, belə deyim, 2 yaşında, 24 ayında. 18-24 ayında. Hepatit xəstələri, analar var ki, süd verməkdən də uşağı məhrum qoyurlar ki, yəni südlə də yoluxa bilər deyə düşünürlər. Bir o süd verməkdir, bir də keysəriyyə əməliyyatına çox meyil eləyirlər ki, bəs hepatit C keçməsin deyə keysəriyyə. Çox yanlışdır. Hepatit C-nin keysəriyyə əməliyyatında normal doğumda da riski eynidir. Keçmək riski eynidir. Süd vermə dövründə də keçmək riski yox kimidir. Belə deyək də. Yəni, biz istəyirik ki, onlar ana südü əmsinlər o uşaqlar. Çox vacibdir. Və süd vermə dövrü indi bəzi analar var ki, 1 yaşına kimi verirlər, bəzi analar 2 yaşına. O dövrdə qutorondan sonra rahat. Malicənizi elətdirəcəksiniz. Əmə elətdirməyibsiniz. Amma yox, doğulsun o uşağı ana südündən kəsim, tez mən malicə eləyim, bu yanlışdır. Yanlışdır. Çox yanlışdır. Bəli. Təşəkkür edirik sizə gəldiniz. Çox maraqlı söhbətimiz alındı. Çox sağ olun. Məncə, tamaşaçılar üçün də maraqlı oldu. O qədər maraqlı oldu ki, əvqusda yorulmadım. Vaxtın həm də keçdiyini həqiqətən mən də hiss eləmədim. Çox sağ olun, çox təşəkkür edirik. Və bəzi suallarımı da sözü kəsib verməyə də çəkindim hətta, çünki çox maraqlı, ardıcıl danışırdınız. Çox sağ olun, təşəkkür edirəm. Təşəkkür edirəm. Mən də sizlərə, hamımıza, inşallah bir də heç vaxt pandemiya yaşamayaq. Heç bir xəstəliyin pandemiyasını. Yəni o astanasındayıq kimi görünür, amma inşallah bizə toxunmaz. İnşallah yaşamarıq. Heç yaxın bıraxmaq istəmirik. Bəli, istəmirik. Psixoloji olaraq həqiqətən də özümüzü möhkəm tutsaq, bunu COVID-də də gördük. Məncə də. Onda yoluxmarıq və bizdə heç bir xəstəlik olmaz. İnşallah. Tamaşaçılara can sağlığı arzulayırıq ki, sağlam şəkildə bizi izləyib, ancaq mariflənsinlər.